günə kimi yazılan heç bir tənqidi şərhlərə fikir verməmişəm. Amma bundan sonra belə olmayacaq. Axşamazın məlumatına görə bu sözləri aparıcı Xoşqədəm Hidayət qızı Səni axtarıram verilişində deyib. Aparıcı bildirib ki, ona təhqir yazan izləyicilərini məhkəməyə verəcək. Bir kəlmə təhqir yazan adamı belə bağışlamayacağım. Onu məhkəmədə diz çökdürəcəm. 3 oğul büyüdürəm. Məni, üzümü, ayağımı apardığım verilişi sevməyə bilərsən. Amma ixtiyarınız yoxdur ki, oğlumun başına aşağı edəcək sözlər yazasınız. Bugün isə Xoşqədəm Hidayət qızı sosial şəbəkədə bir transseksualla dava edib. O, Nura Paşayeva adlı şəxsin profilini paylaşaraq onu axtardığını deyib. İndi bunun yeni fotolarını da paylaşacağım. Onun sponsorunun şəklini də tapıb arvadını aşağına deyəcəm.